2024. yıl tarihi Elit Events Hall. Bugün üzerinde bütün duyguların birleştiği sevgi adlı bir adadayız. Hoşbeklik, hüzün, sevgi ve tekebbür kimi en saf ve en ürün hislerin, duyguların birleştiği bir adadayız. Hanımlar ve cenablar, bugün sözün hakiki mənasında əsil nağıllar aləmidir ve bizim nağılımız başlayır. Dünyadan bir ev yaradıb öz nağıllarını yaşamağa başlayan bir cütlük hikayelerinin en güzel dövrünü yaşıyordular. Bugün bütün bu hislerin en saf ve en ülvi hislerin birleştiği sevgi adlı bir adada nağıl başlayır. Aziz ve hürmetli dostlar, hürmetli hanımlar ve cenablar, bəli, bugün Bakı şehrinde bu güzel mekanda sizinle birlikte yadda kalan tarihin, əvəzsiz tarihin kızıl hərflərle qeyd olunan bir tarihinde 1 aprel 2024. il tarihinde sizlere bu səhnədən salamlayırıq. Əziz dostlar, hamımız həyəcanımızın maksimum pik həddindəyik. İnanın, bu dəqiqə içimizdən gələn hisslər, ürəyimizdən keçən sözlər bir vəhdət yaradır. Və siz qonaqlarımızın qarşısında bugün biz çıxış edib əzizlərimizi təbrik etməyə gəlmişik. Bugün onların təqvimlərində qızıl hərflərlə və qızıl rəqəmlərlə qeyd olunan bir tarixdir. Bugün onların bayramlar siyahısına növbəti, növbəti və növbəti ən gözəl günlər siyahısına bir gün də əlavə olundu. Bizim toy günümüz. Hörmətli xanımlar və cənablar, ömür boyu səadət, qələbə içində, bəxtiyar yaşamaq diləyilə bəyimizlə gəlimizi qarşılamağa hazırsınızmı?